Ve arkasında devletimizin himni seslendirilecek. Başımızın tacı. Sizin her birinize teşekkür ederim. Bu filmin erse gelmesinde erse tutan her bir şahsa hizmetiniz adına teşekkür ederim.
Bu tədbirlərə təşkil olunması artıq bizim gənclərimizin, bax burada maşallah olsun, gör nə qədər gənclərimiz var. Vətən tədbir böyüməsidir. Hər birinizə bir daha minnətdaram. Sizlərə bir ölkəmdən sağlar, uzun ömür arzulayıram. Sağ olun. Selam, Allah'a şükür, Hocam Mərkəmətli Mühəmməsi, Şöhrə Qorucam. O şöhrələrin hər birinin rəhbəri bizim qazilərimizdə, Allah qazilərimizdən can sağlığı versin. Çok sağ olun, sözlerinizin yönümden ülkemize, burada yaşayan bütün şehir ailelerine, Rahim Mehmet'i, Sırah Başçı, Rahim Hüseyin Uğur'un salamlarını çaktırıyorum, Allah'tan onları sevgilerini diliyorum, sevgilerini rahmetini çaktırıyorum. Bizim bu tedbirlerde yani çıkış dediğinde, hani şahsen benim düşünüm biraz çetin ama kur verici. Hamus için kur verici, ben bile. Ben bilirim ki burada yaşayanların hamusunun yüreği yüreği doğulur. Hamus isteyen ki burada şehirlerimiz hakkında nasıl bir tedbir olanı hamus isteyen ki danışır. Hamus yüreği doğulur, hamus yüreği danışır diye. Ama yapışlar olsun ki vakti zaman meselesidir. Ona göre vakti zaman meselesidir, vakti zaman meselesidir. Mən də ikimizə növbəti bu tədbiri, yəni bu 2010 çəkilişini yaradıcı qalibdir. Yəni, kim bu 2010 çəkilişində zəhməti və əməyi var? Əlbəttə ki, 2010 başa gəlməsində birisi əməyi zəhməti olan həmin o üç ikimiz, yəni qarxan şəhidləri. Bizim 35 günə yaxın Azərbaycan ərazi törlüyünə gedən mücadilədə hər son 35 gün şəhidimizin bu bir simvol bugünlərin təlimat olunur. Onların hamısının hakkında bu kinolar özləri həyatlarıyla, öz qanlarıyla kinolar çəkdirlər. Ta onların anama olduğu gündən, onların şəhid olduğu gündən qədər elə onların hər biri özləri filmlərini çəkdirlər. Bizim üçün onların hər biri öz filmlərinin baş qəhrəmanıdır. Amma belə bir şey var ki, bizim bütün şəhidlərimiz, yəni son şəhidlərimiz, yəni bu Vətən Müharibəsinin şəhidləri şəxsən Azərbaycanın 3 günün ən yuxarı olan şəhidinə bizim kino çəkilişi başlayıbdı. Yəni o senari yazılıbdı, artıq kitab hazırdı 3 gün, 300 nəfər şəhidin kinosu çəkilmək üçün. O senari, yəni bu kitabın mələfi Ağdam rayonu olduğu kimi olduğu üçün keçən ilə gəldi ki, onun çəkilişini Azərbaycan rayonuna o dedi ki, mən Şərəxanında yaşamışam, öz köşkün həyatımızı Şərəxanında keçirilmiyorum. Birinci ilk sənətli filmləri bizim Azərbaycan başlayacaq. Amma bu yuva filmi, yəni Radə xanımın, Dilnarə xanımın rəhbərliyi ilə bu film ərsəyə gəldi. Mən bilirəm ki, Rövşənin timsalında, Çevrun timsalında, Nurhan timsalında bütün şəhidlərimizə, bizim bugünkü baxdığımız filmdə biz həmin şəhidlərimizin qəhrəmanlıqlarını sağlamlayacaq. Nəinki Nurhanın, Çevrunun, Rövşənin. Həqiqətən də onlar bizim üçün bir qəhrəmandır, bir bizim üçün əziz ifadəsidir. Bir daha şəhid ailələrinin qarşısında baş edən Allahdan bu dəqiqə Azərbaycanın şəxsən söhbət Azərbaycanı gedirsə, müharibədən bir başqa Bakı şəhərinə, Qostala yolları anında Azərbaycan qayıtlar şəhidlərin qazilərimiz var, yaralarımız var. Hər də müalicəsi davam edir. Allahdan qazilərimizə can sağlığı, şəfa diləyirik. Allah ordumuzu qorusun, Allah başda ayı, baş komandanı olmaq şərtilə. Bütün ordumuzu qorusun, Allah sizə əsər versin. Allah şəhidlərimizə rəhmət edəsin. Çox diqqətinizə görə çox sağ olun. Sağ olun, Yaman, hoş gəlmişsiniz deyiləm. Və çıxışıb, baxışıb, gördü Vətən Müharibəsi qardaşına. Buyurun, sizinləyə. Salam, hər vaxtın seyir olsun. Söz dediğiniz üçün hər bir tətifə görə bu təşkilatı.
bu tədbiri yaradan hər kəsə. Mən gənc qardaş İsmail Bəyliyev adından canım Hazırlar deyim və Azərbaycan rayonu filialının sədri olaraq şəhid əmələrinə qazilərini öz minnətdarlığımı bildirirəm. Şəhid əmələrinin qarşısında baş verir. Hər birisinin. Çünki şəhidlər bizim baş sağlığımız. Allah Tala bütün şəhidlərimizə rəhmət edilsin. Biz ölməyə getməmişik, öldürməyə getmişik. Cənab Prezidentimizin bir sözü hər vaxt, hər bir zaman mən bir döyücü kimi hər vaxt beynində vurgulayan ki, qazilər deyil, mənim təsadüfən saxlanan şəhidlərimdir. Əlbəttə, qazilər ya döyücü getmiş gibi öldürməyini, Allah Tala hərənin qismətinə bir tarihinə bir yazı yazdır, Allahın yazısından qaçmaq olmaz. Bizim bu qalib ordunun qalib əsgərlərinə, hər birisinə, əsgərlərinə, özüm şəxsinə bir öz kimi, öz minnətdarlığımı bildirirəm. Sənab Prezidentimizin səyi nəticəsində biz qalib olmuşuq, üzvür. Biz canımızın keçək və Sənab Prezidentimiz 44 günü hər bir vaxt, hər bir zaman boş tutarda olarkən də izlədi. O, hər bir vaxt, hər bir zaman biz nəyidir? Onun siyasəti olmasaydı, əvvəl elində belə bir şey var. Əgər mən təlim, təlbiyəmiz olmasaydı, təlimdə biz qalıb gəlməzdik. Düzdür, biz hamımız ali başlamaların bir yumruğu ətrafında birləşdik. Allah sağlar bütün zabitlərimizə, gizirlərimizə, ölənlərə rəhmət, qalanlara can sağlar versin. Və mən bir şey vurgulamaq istəyərəm ki, yəni ki, buradan mənə müsbət edən böyük insanlar var, yaxşı da var, hər bir işinin qarşısında başa edin, yəni ola bilər ki, soxtanmışsın, üzülü saysın, komandələrimiz var bizim burada. Hər birisinə öz təşəkkürünü bildirirəm, yəni ki, mənə üzülü saysın. Orada zabit söhbəti yox idi, görüşlər. Bir görüşün iştirafsız kimi mən orada onu gördüm. Hamımız. Öz əsgərə deyirdim ki, əsgərə qalayı gözləm, mən gedim sonra gələyəm. Ana bazılarımızın köhnə filmlərə baxırdı, hamı vurgulardı, görürdü ki, əsgərlərimiz də hətta görürdü qarşısında. Bizim cənab Yubat Hüseynovun bir filmlə mən baxanda hətta həqiqətən də bir hərbisi kimi mən atanın gözü qarşısında qızın filmiydi, düzdür sadəcə var. Gözü qarşısında onu yaradırlar. Heç bir ata onu gözləməzdi. Hətta da bizim qardaşlarımız, bizim atalarımız, bizim dostumuz, yoldaşımız, hərbislərimiz hamısı onu gözü qarşısına gətirir. Şəxsən bir hərbisi kimi o filmi gözümün qarşısına gətirdim ki, mən əgər 5 ildən sonra ola bilər ki, mən övladımın gözümün qarşısında bu günə varız kimi o cümlədən ağır başlanmalarımıza, rayon rəhbərimiz olan, rayon icra hakimiyyətinə, rayon komissarlığına, rayon rəhbərlərinə, hər birisinə öz minnətdarlığını bildirən, vaxtınızı aldığınız üçün hər birinizə təşəkkür edin. Allah hər birinizin köməyə çoxdur şərtlərində. Vətənin torpağı ilə yoğurub, vətən ilə qovullar var. Biz bütün şəhidlərimizi hörmət və anlıq hər zaman. Allah hər birinə rəhmət eləsin. Və növbəti çıxış şəhid qardaşı Kərbəlay Orxan buyursun Qarxanlı kəndədən. Təşəkkür edin.
Bismillahirrahmanirrahim. Selamun aleyküm. Allah'ın selamı, rahmeti, merhameti, bereketi olsun her birimizde. Her birimizi selamlayla ve demek istiyorum ki gelen ayaklarımız var olsun. Allah her birimizden razı olsun. Biz bugünkü günde medeniyetlerinde Arzatatı Rayonu'nun Karahama kentinden olan üç şehrimizin uğruna işlerine sebep olmuşuz. Onların sanatlı filminin tanıtmasına ben onu diyebilirim ki bu cüda sanatlı filmlerin takip olunması bununla da alakalı olarak şehirlerimizin adına bulakların, insan bulaklarının dikilmesi, abidelerin dikilmesi, şehirlerimizin adına parklara salınması bu bizim için her bir yakın gurur vericidir. Çünkü bulakta meksik bir tane şey var. O meksikte bilirsen nedir? Şehirlerimizin aziz hatırasını elde tutmak. Ben bir şey demek istedim. Hazreti Ali'nin bölümünde deyir, İmam Ali'nin anası öz evladını Hazreti Ali'nin Kabe evinde tutmaya getirdi. Yegane şahsı ki, imamdı ki Kabe evinde tutmaya geldi. Ondan sonra özür istedim, çok analar istediler ki öz evlatlarını Kabe evinde tutmaya getirdiler. Ama onlara nasip olmadı. O izzet, o fazilet, o mekan yalnız Ali'nin anasına mahsusuydu. Buradan özünü tutup şehir yanılarına bir cümle demek istiyorum ki başları bir tutsunlarla bilsinler ki her ana şehit oğul dünyaya getirilir. Her ana şehit oğul dünyaya getirilir. Ve bugünkü günde bu tür nazislerin darpa olması hamısında bizim bir mekanımız var. Şehitlerimizi unutmayan ve unutturmayan. Allah herkesten razı olsun. Yanında olan özü boşluğu değil. Hele de üzüntüsüz hem şehrin atılarını hem şehrin atılarını hele de gazetelerini vermeye rehber gibi üzüntüsüz özü çekilmeyi bildirerek Allah bütün arzularını yaşayan bir de resulta yaşayan insanlara hamdolsun kömeği olsun. Her gelin bizim rayon başka rayonlara anlamında çok benlerdi. Rayon ekleriyle her an bizim yanımızdaydı. Buna asıl teşekkür ederim. Başka rayonlara gelenlerde, başka yerlerde anaları gördük. Halbuki her gelin kahraman, şehri kahraman da anası her yerde özü gösterir. Biz bu gözlere çok sağ olun. Bu işler bizim için, bizim balalarımız için uygunuz ediyor. Size çok teşekkür ederim. Çok sağ olun ki şehir balalarınızı inşallah unutmayız. Unutmayacağız. Çok sağ olun. Evvallah tüm teşekkürlerden sağlayalım. Ve bu sanatçının sevgisinde emeği olan insanlara teşekkür ederim. İnançlı bir heyecan içerim ki birden harada hansı şehir tasından arasından öncelerine söylediler. Ben birden zaten yaşayayım ben. Onun için çok sağ olun, var olun diye ya. Ve bütün şehit anılarının, şehit anıları karşısında ben baş eğerim. Gençlerimizi ben alkışlayıram, sağ olun, var olun diyerek ki şehit atası, şehit anası adı diyenler ayrıca alkışlayan ve sizlere teşekkür ederim. Sizler bunu geleceğinizsiniz. Biz ilk önce tarihine de sağlıkla her yerden büyük bir adamdan genç olarak bir hedalet çekildik. Çünkü iki esirden beri Azerbaycan korkakları işgal olunurdu. 1813. yıl Gürtel Türk Mügavetleri, 1818. yıl Türkmençer Türk Mügavetlerinden beri komşu devletlerin desteğiyle Azerbaycan'ın dede-baba korkaklarında gelen ve sünürlaşan eğitmenler bizim kardeşlerimizi, bizim atalarımızı, babalarımızı, evlatlarımızı şehit ettiler. Ben hiçbir zaman demeyeceğim çünkü gençlerle ben tövbeyemdi. Hiçbir vakit Ermenistan sözünü dile getirmesinler çünkü Ermenistan adlı ve dövlet tanımlar.
torpaqlar olmayan dövlətin dövlət mütabiqə olmaq. Onlar bir terrorçudurlar. Və bu günlərə görürük, İranlar, şəhid atalarımızdan, şəhid atalarımızdan, xüsusən də Azərbaycan şəhid ataları, şəhid anaları çox aktiv, çox bəyat oldular. Övladlarının 7 məclisin verib şəhid yerində döyüşən bu əskərlərimizə ehsanatlar düşünüb öz əlləri ilə aparırlar ki, bizim şəhid balalarımızın döyüş yoldaşları bizi qoruyur, biz onlara atalar edirik, biz onlara analar edirik. Və sizlərlə görürük İran və mədəniyyətlə ki, ilk olaraq biz bu təcrübələrimizdə görürük ki, bir nəqədər arasında 2016-cı ildə Elim Fahurovun sırtlanatlı şəhidi şəkli küçüyə vuruldu. Həmin şəhidə küçə adı verildi, amma 2020-nin Vətən Müharibəsinin şəhidlərinin hələ də mübarizə şahid edici, hələ də küçə adı alındı. Ağzıqda davetlər başlı Rafiq Hüseyin Ətlərə təşəkkür edirəm ki, tek bir zamanda şəhidlərimizin adına küçələ verilməsində göstərik verildi. Çox sağ olun, var olun, deyilən hər canlarımın olunur və Ağzıqda davetlərində görülən işlərə həqiqətən də sözün əsrlərində dəstək olun, mənim dəstək olun. Çox sağ olun, təşəkkür edirəm. Başına düşünürdük ki, əgər bizim silahımız da olsa, sursatımız da olsa, iqtisadiyyatımız da güclü olsa, beynəlxalq müstəvilədə uğur qazansa, əgər bizim vətəndaşlar torpaq uğrunda, vətən uğrunda öz gücünü göstərməsələr, qalan amillərin heç bir əhəmiyyəti olmayacaq. Tərbiyə işlərində çox böyük fikir verərək gəncləri vətənpərvərlik ruhunda tərbi imkan vermədik ki, işğalla bağlı olan tarix unudulsun, Qarabağı unutmadık, əksinə hər bir kürsüdən bu məsələ ilə bağlı istər ölkə daxilindəki tədbirlərdən fəda edib, öz qanı bahasına düşmənin əlindən bizim müqəddəs torpaqlarımızı ala bilir. Bu vətən kiçik-kiçik bozdanələrindən ibarət olduğu kimi o qəhrəmanın kitlərdən ibarətdir. Bu filmdə vətənimiz Azərbaycanın ən gələn. Qırk-dürk günlük müharibədə Dinamonun 27-sindən bir həftə əvvəl olmuşdur. O patent bir an baxarsınız. Hər bir dağlardan, daşlardan, qayalardan, hər bir yerlərdən nə qədər keçirsən onlar, onun izi oradadır. Dostlarda deyir ki, Amunun içində ən kiçik burnu Nurlan idi. Amun Nurlanın çox böyük ürəyi var idi. O ürəkdə bir sızıltı var idi ki, Nurlan onu heç kimə bildirmirdi. Onun ağrısını özü yaşayırdı. Bu, Qarabağ ağrısıydı. Nurlan, Azərbaycanın Qarabağsız təsəvvür etmək. Bugün biz yaşamalıyıq ki, gələcək nəsil yaşasın. Yəni yoldaşlarım, yəni onlar o qədər danışır ki, o baxırsa kəndi. Yəni bir yoldan dedir, bütün şəhidlərimi sanmıyor yolu. Bizə bir sonra gələn nəsil edəcək. Yəni deyir ki, mən belə bildim, balacım oldu bak, o gəlib eləmir ki, onun uşaq, hamısı yekəlmədi, qardaşım oldu bak. Biz qurmaqları tutun, bu istəyi qəlbində daşımaq insana həm ailədə, həm də məktəbdə aşılanır. Sinif otaqlarında hər gün oxunan bir keçirilən tarix dərsləri, səslənən şeylər. Ruhu yıldırında şimşəklərdədir, Qarabağda da sənin küləklərdədir, həsrətli öklü ürəklərdədir, çox matəm saxlama şəhid anası. Nurlan Quliyev bu tərbiyənin sahibi idi və bu tərbiyəni alan insan özündən çox ananı, ana vətəni düşünməli idi. Mən inanmazdım ki, Nurlan gələcəkdən belə bir zəif, sakit bir uşaq. İllər sonra bu uşaq 2016-cı ilin aprel döyüşlərində topçulara kömək etməyə can atacaq.
topçu değildi ama vatan cümkümü etmeyi özüne borç bilirdi. Sonra Nurlan artık özüne hizmet ettiği her bir hisseni ev sayacağı oradaki askeri yoldaşlar için daha. Şimdi siz təzə ili keçirebilirsiniz. Biz en güzel təzə ili biz keçirdik kazarmada. Elə kazarmada onlar oynayandı iki dost. Haklısız bir mendirden iş yoldaşlarım yanında. O hayat orada. Halbuki kendine her gün hərbi hissedeki Azerbaycan bayrağının yanından ötüp keşende hərbi salam vermeyin heyat. Nurlan bilirdi ki, yalnız bu heyat onu Qarabağa varacak. Ona göre onu yaşayırdı. Ama anasını da bu heyata hazırlayırdı. Hemen o derdi ki, hiç oldum harbe yok dedi analar. Nedir? Oğlu şehit olandı. Bilmiyorum filmlere bakırdı, Türk filmlere. Neyse bana dedi ki analar oğlu şehit olandı. Yüzün çırmaz, saçın yolmaz. Bir de ki ona getirip bayrağı verende öpüş gözünün üstüne koymalıdır. Bayrağı itelemeli derim. İlk önce Cəfər yanına onlar idi. Yani film istiqamətinə girən onlar idi. Onlar həmlə tavrıydı. Yani bir belediyetten yaşanan bir molla bunlar idi. Çünkü bunlar sizlerden her bir şey danışılır. Dedi ki yani ne olsa... Bir... Ne her bir fəxriyecek bir evladım var. Fəxriyecek ben onlar. Şehit Gökçen Allah verdiği bu şarlık illerinden mübarmenin ne olduğunu görmüştü ve eşitmişti. Gülşen'in gülüm uşaklık yaşlarından çok ağlandı olur bizim kentte. Baba evinde büyüyür. Ve hemen müddette de muharebe gidildi, muharebe seslerini duyurdu. Muharebelerine terdi. Gülşen, müellimlerin en sevimli şahitler. Benim için en zor. Ama hakikaten Gülşen benim çok sevimli şahitim oldu. Bu kadar ağırlı, bu kadar temkinli uşağıydı. Her şey derslerine hazırlıklı, nizam intizamlı bir şahidi. Bu muharebeyle bağlı söhbət giden kimi dayanmalı ki, ben gitmeliyim. Deyip vətənim ona əzizdim, ben vətəni seçim. Bu qıddır məlum şahidi. Soyqınlar, deportasiyalar, işğallar, bütün bunlar Rövşənin həyatında dəlil və çox ağırlı izlər bırakmış. Yavaş yavaş gərginləşməyə doğru gedir. Deyir ki, artık hiçbir şey kalmıyor. Dedim, mağdurluğu kalmak da böyle çok şey var. Deyir ki, yok, bu onunla olmuyor. Artık bize her şey yetişme dövbe gelip satın. Bana bir yere söyledi, deyir ki, seçtim ananı yok, ana torpağa. Mankör dışına da at oynadı, o mankör geldi. Neyse, bir yere mağdur şey dedi. Dedi, ermeni kimdi ki ermeni bizim halkımıza belə bir zulüm eləsin? Vətən, birinci vətən, sonra ana. Ana vətən yoksa, ana da yoksa. Rövşən uçsun. Vətənpərlər idi, yani həmişə tükkəklər fikirli. Elə öz aramda karşılığında həmişə dedik ki, məsələn, nə vaxtın bir başlıqda? Yani, gəlbətən vətənləyir. Ama biz bilirik ki, yani bir gün görüşlərdir. Dövüşçülük başlayalım. Bu kola taşımalı ermeniler bir anda çok sonucu bir halkın generalı öldürürlerse o bütün bir halkı mevcut. Bu danışıldan sonra Rövşen şehit oldu. Babası Gülüşü Hanım'ıza oğlunun ona bildiği sözleri her gün tekrarlıyor. Bir evladım. Ve hem yolunda, uğurda fəhriyelənmərsən sən onunla. O gecəkliyi de söyleyeyim. Hətta 22-ci günorta, 18 yolu. Yine bir akşam tarafı günorta, 12-35'de danıştı. 18, 22'de de akşam bu vaxtı danıştı. Dedim atam, ne tədir vəziyyət edin atam, narahat olma. Benim anasının arasında danıştı. Dedim atam, sağ olun, onda ben tekrar bağlamazdım.
Benim boynum bağlasın, yüreğim gelmedi bağlama. Hele olmasın, o onun işlettiği her kelimeni mükeddestidir. Ve bu atanın verdiği terbiyenin neticesi oldu ki oğlu Ceyhun her bir hikmeti her şeyden üstündür. Benim oğlum çok terbiyalı, ağlı, çamalı, her şeyin yerine göğünün içi, aksakalını aldı, seni bazen böldü. Kızın yani kişiyle kalan oğlu, kaynağına kalan hatta geldi, o tüke geldi. Mesela 3 saatlere, 5 saatlere bir günde bütün muhtemelen memnunsun ziyaret edildi. Dedi hayatında gün bastı, zaman yoktu. Vatan sevdiği için, babamı sevdiği için ailemi, atanın, ananın, bazının kardeşi müdafiye etmek için, aksına durmak için eylemlerden, en bunda düşünenlerden korumak için Vatan derdi. Vatan derdi ki onu ileri meksezine doğru aparırdı. Ermenilerin Azerbaycan halkının başına açtığı onları bilenler özüne geri yapmaktı. Bütün şehitlerimiz bizim şehitlerdi. Yani onların her birinden biz borçluyuk. Ceyhun da hemşe öz vatanperverliğiyle, sinir yoldaşlarından muhasifetinde, mesela tarih dersleri vatanperverliğine yakın olan derslerdir. Derslerde müeyyen mevzuladır. Ceyhun da öz sırlanlarıyla hemşe gösterilir ki, gelecekte mesela eğer müharibə olarsa, ilk öndə duranlardan bir de Ceyhun olacaktır. El o uşaqlıkta meydet oluyorlar, onu sağ verir, kim ona olmaz? Sen böyle ne olursan, hemşe diye ki ne hemşe pors olmasıyla, herç olmasıyla. Senin o başın çok bir sakin, özünün yanına bir haklarındır o zaman. Pors şimdi ne? Büyük Vatan Müharibəsində Cemil Məmmədov sürücü işleyildi. Təminatdaydı. Önce hede savaşan herçilerimizə yemek, mermiler taşıyırdı. Subayıydı, deyilmiş gerçi, ona şoför hamısı deyilmiş gerçi. Başıdı, incelmiş. Onun için vakti yokuydu. Anlayırdı ki onun bir dakika geçirmesi çok aha başı gelirler. Ona göre tenessiz. Maaşlarını deyil ki, maşına bir böyle xerç vermişim, pul vermişim, yani dönürlerle bilirim. Ama bu cihazdan çıkma maşını yok deyil. Sevmə-sevmə maşına sürmüş, deyir, köp böyüşə, bakıya görürsünüz, deyir, maşınlarınız da qaldı bizi. Ve axırdan axıra, haradasa bir həftə qalmalıydı. Bizim kəndimizin vətfanı üç şəhərimiz düşür, onların bir tarafından dəstəmişik. Fəxr edirmişsən, bir məlum olaraq məqrat edirəm. Cemun, Lövşən, Nurlan, Gədin Bayat elini, Qaraxanlı kəndini, üç qeydamanı. Onların həyatı gələcək nəsillər üçün büyük ders ve numunədir. Vətən şəhidlərinin həyatı belə olur. Və Azərbaycan yaşadıqca bu şəhidlərin xatirələri yaşayacaq. Azərbaycan isə əbədi yaşayacaq. Bu ikidlər şəhidliyiləri ilə Dədə Qorqudun yazdığı mərdlik və qəhrəmanlıq dastanının yeni səhifələrini yazdılar. Və bu şəhidlərin hər damla qanı büyük Azərbaycan bayrağına əbədi olaraq ucağılacaq.